Nurlan harada döyüşüb, döyüş gedişatından neleri bize danışacak, bunu mütləq özündən soruşacağım. Ama Nurlan'ın döyüş yoldaşları onun hakkında bir video hazırlayıb. Elə istəyərdim hamılı beraber bir baxaq, sonra qaydaq ve şərh eləyək. Nurlan kardeşim, bugün elə söz dedin ki, mənə təsirlendi məqbul sözdən. Prosto o bir mənalı oldu da. Yani sən istir gedən gündən olsun, indi şu günə kimi, sən adın bu dillərdən düşmüyüb. İstir bölük komandası olsun, istir tower komandası olsun, hamısından maraqlanmışıq, eləmişik. Yani sən orada bir məlumat ala bilməmişik, kimsə dəqiq bir şey demiyor bizə. Ama elə bilmək ki, yaddan çıxmışsan da, biz başlayanda and içsən də, əlil üstə qoyub and içsən də, sən də vardın o kollektivdə. Yani sən yaddan çıxmamışsan. Nömrə yox idi, sivyaz yox idi, yani əlaqə saxlaya bilmirdi, ama sən ürəyimizdə olmasan, yani sən elə belə oğlan olsaydın da, bu qadan yığışıb sənə baxacağım videoda düşməzdim, istəməzdim onu. Xırdalan uşaqlarını yani yadından çıxmamışsan ha Nurlan. Hamımızın yaddaşındasın Nurlan. Çox heyf bizdən gələmədin axıra kimi, şükür Allah əsas odur ki, canın salamatdır, biz de ondan təsəlli tapıb ancaq irəliləmişik. Nurlan, bana tespihim bende de kardeşim. Ne zamanet vermişsin, inşallah getirip özüme kaytaracağım. Allah canını sağlasın. Senin kim kardeşler hiç hayattan çıkmıyor. Öpürüm seni. Nurlan, buradan de... sana salamlıyorum kardeşim. Allah sana valilesin. Ama heyf ki yanımızdan tez ayrıldın. Yani o kalpen değmeyi yani olmamalıydı da. Çaş olmayardı. Sen bizle axıra kimi zəng yılan kimi gelip çıkardın. Nurlan, bilirəm, sağ salam deyirəm, inşallah qrajansızda görüşəcəyin, Allah sana şəfa versin. Sən bir saat videoya baxa baxa, çox şey geysən ki, görəm bu əlində silah maska duran, mənəm, da miriş. Salam olsun sənə, sana gözünə yaxşı bağır, inşallah az qalır. Sən kimi görüşürük, hamı salam. İnşallah. Öpürük sənə. İnşallah, öpürəm.